neçə verilişi özü-özünə qadağa qoyur bildiyimə görə. Var mı elə veriliş? Bizim Gülnar Qüdrətli, bizim muğam müsabiqəsinin birincisi doğrudan da bir var insanın var mı elə suallar ki səni qıcıqlandırır demə hansı verilişlər ama getmirsən. Yox, demərəm axı tarixini. Deməsə birdən gedərsən sən də o qısa yadından çıxar. Yox, ona görə demirəm. Mənim də var telefonda. Yox demə, demirsiniz, bilirəm, Demirəm. Yox demirəm, amma yanlayıram ki, mənim də var. Öyle o bir də mənə telefonda mənə də dedi. Mənə deyir ki, kişi kimi söz verirəm, falan verilişdə olmayacağım. Sabah görürəm o adamı o verilişdə. Alın. Amma mən sizə kişi kimi deyirəm, o verilişlərdə sizə dediklər. Məni görsəniz bilin ki, mən də şərəf. Allah eləməsin, üzüstü deyil. Yəni bu qədər Eləməyin, qurban olun sizə, deməyin elə. Bu qədər deyirəm o zaman. Buyurun. Tuvalet bilirsiniz, belə bir şeylər olub da. Məsələn, mən elə verişlər var ki, ümumiyyətlə o verişlərə çıxmamışam. Amma elə olub ki, dəvət etməyi nəyinsə qarşılığında, məsələn, deyir ki, filan söhbət olacaq, filan söhbətin ətrafında biz danışmalıyıq, filan kəs gələcək. Demişəm ki, yox, mən gəlib danışa bilmərəm o barədə. Dünən də oldu, dünən də oldu belə bir şey. Dedim ki, nə olacaq? Dedim, yox, gələ bilmərəm. Getmədim. Yox, getmədim. Yəni bu qurma verilişlər mən buradan bir çox kanalların rəhbərlərinə təşəkkür edirəm və bu yaxınlarda mən Rəşad müəllimlə danışdım, AFP televiziyasının proqramlar rəhbəri və Kanal S-in rəhbəri Rəşad müəllimə çox böyük hörmətim var. Gənc kadrdır, amma Rəşad müəllim deyir ki, heç bir aparıcı mən şəxsən öz adımdadır, öz kanalının adından danışa bilmərəm. Bu aparıcılara heç vaxt səlahiyyət vermir ki, müğənniyə deyəsən ki, gəl burada bir qalmaqal olacaq, falan gəlsən, gəlməsin səni kanala qazana qoyacaqlar. Bu heç kimin həddinə deyil, çünki bu kanallar öz siyasətləri var, öz nizamnaməsi var və bu ilə devam edir. Biz qısa reklamlardan sonra